Bölgədə gənclərin robototexnika sahəsində bilik və bacarıqlarının artırılması məqsədi ilə Biləsuvarda ilk dəfə olaraq Volturan robototexnika üzrə fərdi dərslərə başlanılıb. Gənclər Fondunun dəstəyi ilə həyata keçirilən layihəyə ilkin olaraq rayonun 25 kəndindən 30 iştirakçının seçilməsi nəzərdə tutulub. Seçim zamanı gənclərin robototexnikaya maraqları, bilik və bacarıqları xüsusi nəzərə alınacaq. Layihəyə bu sahə üzrə peşəkar mütəxəssis qrupu, ekspert və təlimçi müəllimlər dəvət olunub. Həftədə 2 dəfə keçiriləcək fərdi dərs müddətində gənclər lazımi şərait və avadanlıqla təmin ediləcək. Bununla da gənclər istədikləri robototexnika vasitələrini düzəltmək və nəzəri olaraq öyrəndiklərini təcrübədə göstərə biləcəklər. İlkin fəaliyyətimiz ondan ibarət oldu ki, biz gənc könüllüləri bu layihəyə dəvət elədik. O yüzdən gənc könüllüləri dəvət elədik ki, gənc könüllülərimiz burada robototexnika ilə tanış olsunlar, müasir texnologiyanı tanısınlar və onlar öz yoldaşlarına, öz yaxınlarına bu texnologiyanı əlaqədar məlumatlar versinlər, öz biliklərini bölüşsünlər. Texnologiyanın sürətlə inkişaf etdiyi bir dövrdür və bu zamanda da robototexnikanın inkişafı olduqca başqa ölkələrdə daha çox inkişaf edib, amma bölgə olaraq region olaraq bizdə demək olar ki, bu sahəyə çox geridə qalıb və biz də gənc olaraq çalışırıq ki, bu layihəni inkişaf etdirə və yaxud da ki, heç olmasa təkən verək. Layihəyə mən də qatıldım və könüllü oldum və mənim kimi onlarca könüllü var və bu layihənin daha da uğurlu olmasını diləyirəm. Bu layihədə biz çoxlu təcrübələr qazanacaq. 3 ay davam edəcək layihənin sonunda iştirakçı gənclər arasında müsabiqə elan olunacaq və onlara bacarıqlarına uyğun sertifikatlar veriləcək. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.